Kurban bu Süleyman deme, yiyip, eşine deyim
canım demeyim Dəş nə deyim, nə deyim, nə deyim Dəş nə deyim, nə deyim, nə deyim Canımı canına qurban demeyim Dəş nə deyim, nə deyim, nə deyim Ay anam, dəş nə deyim, nə deyim, nə deyim Yox mənim özgə gözəllər də gözüm Sənim icranla mən necə düz Sənə qurban bu Süleyman demeyim Dəş nə deyim, nə deyim Sızlama sen Mən ağlayım ki Səni güləsizəm
şəhsizəm ay Allah, çarəsizəm mən. Sən ağlama sən, sən sızlama sən. Mən ağlayım ki, sən güləsizsən. Mən qəribəm ay, mən yetiməm ay. Kimsəsizəm ay Allah, çarəsizəm. Kirbələrimizi dəvət edirik. Kirbələrimiz xoş gəlib səfa gətiriblər və kirbələrin eşqinə bir gözəl mahnı rəqs gəlsin və hamılıqdan xahiş edirəm kirbələrimizi qarşılayaq. Buyursunlar kirbələr. Bəylərimizi dəvət edirik bir gözəl
bəy havası gəlsin, gizir oğlu Mustafa bəy.
bəylərdən xahiş edirəm. Bəylərimizlə birlikdə yaxına gəlsinlər və tortumuzu kəsirik. Buyurun, tortumuzu gətirin. Və xahiş edərdim ki, Əhməd Almam oğlu xanımın Zənişanla birlikdə yaxına gəlsinlər onlar da. Nənə babalar. Все готово, да? А, пожалуйста, носите. Хорошо. Не, не надо сюда. Да, кирпичи, надо сюда. Mahmud, Yuga, hanımlarınızla birlikte yakına durun. Beylerimizi de yeni getirin. Да, да, да. Пожариться хочешь? Ваня, давай тарелку не потерять, пожалуйста. А ты был мусор попадает. Ха, буйрым, где тортымызы кесает. Xanımlar, yaxına durun, köməyin, zəhmət olmasa. Tortumuzun havası gəlsin. Oh,
обслуживающий персонал. Тут, убирай, пожалуйста. А, вы? Değerlerimizi öz kürsüsüne eyledim. Üzümü bütün məclis əhlinə oturam. Hər vaxtımız xeyir olsun deyirəm. Xoş gəlib sabah gətiribsiniz. Hər birinizin ailənizdə həmişə belə toy düğün olsun. Elimiz həmişə belə şadlıq içində yaşasın. Allah Taala'dan arzu edirəm ki, görməyənlərə Allah göstərsin nəvə, nəvənin dadını, ləzzətini və onun toyunu müsaqını da görməyə qismət nəsib eləsin. Hər birinizə gözəl dincəliş arzulayıram. Heç yana, heç yana tələsinməyək. Yəni, işdə də gözəl hava var. Yəni, yeyib içməli gözəl havadır. Allah var eləsin xalqımızı. Bu gözəl gündə mən bütün Azərbaycan millətini salamlayıram. Azərbaycan xalqını salamlayıram. Həmişə günümüz belə xoş geçmiş olsun. Bununla bərabər Qazaxıstan eli var olsun. Qazaq xalqından Azərbaycan xalqının dostluğu var olsun. Bu gözəl gündə bugün yəni seçki günüdür. Qasım Cümrət Tokayevə də biz uğurlar arzulayaq. Prezidentimiz də var olsun. Qoy bu dostluğu Allah Taala bizlərə çox görməsin. Turan eli var olsun. Bir alqışla. Bir alqışlayaq. Xahiş edirəm özümüz özümüzü. Ah belə var olasın. Açalım əllərimiz var olsun. Sahibi bizim gözəl müzikantlarımız var olsun, İmran qardaşımız var olsun. 35 ildə artıq, 35 ildən də artıq ki, xalqının qulluğunda durur. Həmişə elin, obanın, doğrudan da yolunla, axımınla gedən əziz qardaşımızdır. Allah var eləsin, səsin həmişə ocaqdan gəlsin. Var olasın İmran qardaş. Və bizim qızıl parmaq Hüseyma var olasın, eşq olsun. Elmin qardaşımız var olsun. Doğrudan da bu iki nəfər bir ansambla əvəz edir, Allah var eləsin. Həmişə gözəl toylarımızda başla görək sizlər var olasınız və Xalif qardaşımızın çəkiliş qrupuna minnətdarımızı bildiririk.
Bizim gözəl fotoqrafımız Vaqif qardaşımız var olsun. Bu gözəl məclisin aparıcısı mən Oktay Həsənoğludur. Hər birinizə gözəl dincəliş, gözəl istirahat. Belə toylardan hər birimizin ünvanımıza Allah təala salmış olsun. Var olasınız. Bir duş gəlsin, Seyma. Başın var olsun. Gözəl gündə həlbəttə ən çox sevinən nənə babalardır. Nəvə bütün neymətlər içində ən şirinidir. Olanlar bilir, olmayanlara da Allah Taala göstərsin və onun tadını, tamını, ləzzətini hiss eləsin. Bu gözəl gündə sevinci dağlar qədər olan əziz nənə babaları var olsun deyirəm Allah Taala. Bu gözəl kiçik toyunu göstərdi, böyük toyunu da həmin insanlara göstərməyi bizimlə birlikdə, hamımızla birlikdə qismət nəsib eyləsin. Əhmədalı babası var olsun, xanım Zərnişanla birlikdə vidadı babası salamlarını göndərir, can sağlığı arzulayaq. Maya nənəsinə Allah rəhmət eləsin, yeri cənnət olsun. Bu gözəl gündə bizlərə təşrif buyuran bayram qardaşımız xanımı Gülpəri ilə var olsun. İsmail qardaşımız xanımı validə ilə birlikdə, Təranə nənəsi, Gülümüzər, bəylər, Arzu, Minarə, Fərman, Mehman, Nazilə və özlərini nənə, baba duyan hər bir nəfəri dəvət edirəm. Ümumiyyətlə, burada ətrafa baxıram, sağımızda, solumuzda, hamısı baba özümüzünkülərdir, yəni bir-birinə bağlı olan insanlardır. Bu gözəl günə sevinib gələn bütün nənə babaları dəvət edirəm və üzümü tuturam çox dəyərli, hörmətli qardaşım İlham Tağıyev. Çox xahiş edirəm, siz də buyurub gələsiniz. Azərbaycan xalqının Qazaxıstanda təmsil edən Azərbaycan cəmiyyətinin üzvü Asambleya Maradon, yəni bizim maraqlarımızı orada təmsil edən əziz qardaşımızdır. Buyurun, Tağıyev, sizlərə də həmişə gözəl günlərdə görə, sizlərə də can sağlığı arzulayan işinizdə uğurlar arzulayan. Buyurun, sizə yaxına gəlin, sizlərə də məclis əhli eşitsin. Və mən istəyərdim ki, bax, yoldaş Tağıyev, yaxına gələsiniz, zəhmət olmasa bir deyin, yaxına gəlin. Nərbala da Nərbala. Hə, Nərbala babası da var olsun, bu Nərbala babası da buyurun, yaxına gəlin. Allah sizi var eləsin, qardaş. Mən fəxr edirəm ki, yəni ki, bizim xalqın doğrudan da təmsil edən o yüksək dərəcələrdə, o yüksək yerlərdə xalqımızın mənafeyini qoruyan insanlar var olsun. O cümlədən mən bir ünvan kimi sizi nəzər tuturam, Tağıyev, sizlərə uğurlar arzulayıram. Allah həmişə ucalıqda eləsin, səsiniz həmişə öndürdən gəlsin, qardaş, var olasınız. İndi isə adlarını çəkdiyim nənə babalar və çəkə bilmədiyim özünü nənə baba duyan hər bir nəfərə dəvət edirəm. Buyurun, yaxına gəlin. Buyurun, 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 nənə babalar, buyurun. Əhmədal babası. Bütün nənə babaları dəvət edirəm. Aqsaqqallarımızı, ağ birçəklərimizin hər birini dəvət edirəm. Yəni, hər bir insan bilir ki, kim nənədir, kim babadır, kim hansı tərəfdən nə cür ruhumdur, gözəl hiss edir. Zərnişan nənəsi, yaxına gəlin. Əziz nənə babalar, gözləriniz aydın olsun. Siz doğuda da gözəl, cavan nənə babalarsınız. Allah hər birimizi qorusun. Bu gözəl balaların kiçik toyunu gördünüz. Günə gün olsun ki, onların böyük toyunda da bax, hər tərəfinizin doğunu görməklə böyük toyunda sizlərlə birlikdə başa vuraq. Gözünüz aydın olsun bir daha.
Mama oğlu var mı sen? Ha, evet, o var. Bir iki günde çok şeyden Allah Teala bu bizim kendilerini daim eylesin. Allah Teala göçenlerine can sağlamışsın. Şaban gençler, gelecekler var. Gelecekler koy parlak olsun, ölçem olsun. Sürü hafıda, emin adamlar hafıda yaşamış olsun. Bugün böyük oyunda Allah Teala bize kısmat eylesin görmek. Arkadaşlarıma da söz verdiğine göre akşamımız hayır olsun. Hemşe böyle günlerde görüşme Allah Teala kısmet olsun. Ahmet, ben seni tebrik ederim merhaba aslında. Bu evin kirvenimiz daim olsun. Körpere Allah Teala can sağlıyor, hoşbet olsun. Böyle onu göstermeye Allah Teala kısmet olsun. Sağ olun, çok sağ olun. Hürmetli konuklar, hanımız hoş gelirsiniz. Ben gözüm ayda tebrik ederim. Biz de böyle de kohum yüzü tanışık birbirimize mendim. Allah canı insanımızı daha da kütleştik, daha da yakın bir kohum oldu. Bizim fikirlerimiz, kohumumuz daim olsun, tebrik edilir. Am hoş gelir, am kazandık, her şey kısmet olsun. Hürmetli dayım, tebrik edilir mevlerim. Böyle toyunda ham kütle geçirmemizi, bizim hamıza kısmet olmuş olsun. Sağ olun. Bir daha her biriniz hoş geldiniz, bu hayır. Geçiş olsun, böyle toyunda. Şahımız hayır olsun. Ben Ahmet kardeşimin tarafından deyirəm. Qoy belə bütün qonaqlara hoş gəlibsiniz deyirəm. Nənə babalarının gözü aydın olsun. Maya nənəsinin yeri cənnət. Qurbuşaq olsun bugünkü gündə. Onun əvəzində bir nənə kimi yekə kişi olsunlar. Böyük toyunu göstərməyə Allah hamımıza nəsib eləsin. Canınız sağ olsun. Biz həm kirvə tərəfdə həm Əhmədəli qardaşımın tərəfindən sağ olun. Cəmal baba mübarək eləsin bu toyu. Mahmud, böyük toyu görə kirvələrin anaqına kimi xoşbaxt olun, uruşlu olun, mirlə cümitdir. Akşamımız xeyir olsun hər birimizin, mənim əziz qardaşım, səni tədrik edin. Allah nəvəni boşatan görsün, İnşallah, böyük toyu görmək Allah qismət eləsin. Mahmud, oğlumlarının kiçik toyu mübarək olsun. İnşallah, böyük toyunu Allah can sağlığına qismət eləsin. Dəstoyun oğlumlardan olsun, sağ olun. Allah boşatan görsün, xoşbaq olsun. İki kişi olsun. Ben bir oğlum Mahmud'u yani bağda gülü kirvelerimizi tebrik ediyorum. Uzun ömür can sağlığı. Hem de şey hoşbaht, şirin, mehriban başa kandırsınlar. Büyük toyunda da bir iştirak edemem. Hamınıza ömür versin. Allah Allah'ın anasını canınızı da görürsün. Büyük toyunda görmeyi Allah'tan kısmet edersin. Əziz qonaqlar, axşamınız xeyir olsun. İmran müəllim, sizi salamlayıram ansambldən bərabər. Oqtay qardaş, çox sağ ol, minnətdaram belə gözəl savadlı təqdimata görə. O cümlədən bugün bizim Qazaxıstanda prezident seçkilər keçdirilir qeyd elədiyinizə görə minnətdaram. Əgər bir ölkədə siyasi sabitlik yoxdursa, o ölkədə toy ola bilməz. O ölkənin inkişafı yoxdur. Mən hamınızı təbrik edirəm bugün bizim gözəl Qazaxıstanımızda prezident seçkiləri keçir. Bugün Sankt-Peterburqdan bir dənə tanış oğlanla zəngləşdim. 55-60% Qazımjomart Tokayev qələbə çalır. Mən bilirəm ki, doğrudan da gəl hamımız ağlaşdıyaq. Qazaxıstanda sabitlik siyasət olsa biz inkişaf edəcəyik. Bir fürsətdən istifadə edin.
mikrofondan istifadə edib qabadalıqla minnətlərimə bildirirəm ki, bizə söz verdiyinə görə kirvələri Mahmuddan, Hüvərin, Mayə'lə Bağda Gülü Rəhdən təbrik edirəm, babalarımızı təbrik edirəm. Gələcəkdə onlar yaxşı insanlar olsunlar. Allahdan arzu edərdim ki, bizim Qazaxıstan ölkəsində həməşə sabitlik olsun. Mən fürsətdən istifadə edib, bu mikrofondan istifadə edib, iki dənə söz demək istəyirəm. 6 ay bundan qabağa bizim kəndçi bir oğlanı kafedə vurdular, döydülər, rəhmətə getdi, düşarı qaldı. Mən Gürcüstanda olanda o bəybalanın bizi bana zəng elədi ki, İlham əmi, heç bir şey yoxdur, hamı işdə gəzir, mənim əlimi öldürənlər. Dünən getmişəm oraya, Sreyv davakını qaldırmışam, nəkəli qorubudanı qaldırmışam, bizim hüququmuz tapdalanır. Dillanı tulluyublar, yəsiz kimi heç kim baxan yoxdur. Yəni bu haqda çox danışmaq istəyirəm, danışmaq istəmirəm. Biz onu qaldırdıq, mənə söz verdilər ki, bu ayın axırında bu gedəcək məhkəməyə həq ədalət bərpa olacaq. Mənim bir dənə məqsədim var bu sözü deməkdə. Mən heç belə qoymaram ki, Gürcüstan Azərbaycanların ruhu, hüququ tapdalansın. Bu tür bu nəmə çıxmışamsa, axıra kimi də gedəcəm. Siz toyunuzu edin, qızınızı evləndirin, oğlunuzu evləndirin. Həməşə bir yola, heç belə mən sevməmişəm Azərbaycan millətini, seçməmişəm. Amerikanın Azərbaycanı ola bilər, Gürcüstanın Azərbaycanı ola bilər. Bugün mən əlimdə mikrofon tribün açdım, Gürcüstan Azərbaycanların namusunu, qüdiyyətini qoruyoramsa, deməli Xəl Əhmədin çörəyi haradasa bana halal olur. Mən hamınızdan üzr istəyirəm bu sözə ifadəmə görə, reklama deyil bu, ancaq bu həqiqətdir. Bunu biz deməliyik, bunu biz deməliyik. Bizim bir dənə məqsədimiz olmalıdır, birlik olaq. Oktay kimi gözə oğlanlar o şehirlərini bizim nəzərimizə çatdırsın. Bizim xanəndəmiz İmran kimi oğlanlar bizim adət ənələni davam elətdirsin. Gələcək körpələrimizə biz elə öyrətməyəsə verməli ki, millətinizsin, vətəninizsin, vətənpərvər ol. Sağ olun, diqqətinizə görə millətlər. Çox sağ olun, var olun. Təqib Allah sizdən razı olsun, amma elimizdən əsqi eləməsin sizləri. Bu gözəl nənə babaların eşqinə dünyanın ən gözəl rəqsi gəlir. Buyurun, Allah hər birinizi qorusun, Allah hər birinizi pənahında saxlasın, var olasınız. Sağ olsun, gəlsin Allah. Thank you.
tane insan var ki öz hayatını lazım gelende bizler için kurban veren. Öz ömründe minlerle, milyonlardan defeler yer içinde eyle, yer içinde sınan, yer içinde dik duran bu bizim validelerimizdir. Zelkan'ın büyük bir kelamı var deyir. Eğer atanı Hazreti Muhammed gibi sevmedimse, ananı hanımlar hanımı Hacca gibi sevmedimse, sen evlat değilsin. Allah bütün evlatları korusun, bütün atanalara can sağlığı arzuluyorum. Atamın adıyla bağlıdır adım. Deme evlat kimi suçluyum oğlum. Ben ata olandan sonra bilmişim. Atama ne kadar borçluyum oğul. Öpürüm oğlumun kara saçımdan. Atamın saçının etirini vermir. Yalandan ne diyeyim vallahi bu dünya. Bir koca atanın yerini vermir. Yine yavaş yavaş ölür gün gelir. Yeah.
olasın bütün atanaları. Atanaların elə bir ünvandır ki, nə qərdən böyük sözlər, çox sözlər deyilsə yenə də azdır. Allah qorusun bütün atanaları, buyursunlar, əziz validinlər. Mahmud xanımı bağda günlə, Yüqar, bugünkü gündə ikinci ata statusu qazanan əziz qardaşımız buyursun, xanımı Umay ilə birlikdə. Buyurun, hər dördümüzə xahiş edirəm, buyurun, yaxına gəlin. Sən rahat dur, hər şey gözəl olacaq, narahat olma. Bir balaca səbirli ol, hər şey öz yerini tutacaqdır. Əziz valideynlər, Mahmud, Badıgül xanım, Yüqar, Maya xanım, hər dördümüzə üzümü tutub deyirəm, gözlərimiz aydın olsun. Bu balaca körpələrin bu gününü gördüyümüz Allah Taala böyük gününü görməyi hər dördümüzə bu elimizlə, obamızla qismət nəsib eləsin. Allah bu qurduğumuz kirvəliyi daim eləsin. İllər keçsə daha da möhkəmləsin. Kirvəlik müsəlman aləmində çox böyük qohumluqdur. Onu başa düşüb, onun dəyərini verən insanlar kimi. Hər kimiz Allah aşkına, Allah işli gözəl qardaşlarsınız. Qoyun bu qurduğumuz körpüdən sizin körpələriniz və onların körpələri keçmiş olsun. Və bir daha fürsətdən də istifadə edib bu gözəl gündə bizim əziz kirvəmiz Yüqar kirvənin ad günüdür. Bir gözəl alqışlar istəyirəm sizdən bu gözəl gənclərin şərəfinə və Yüqarı təbrik edək ad günü münasibəti ilə. Qoy Allah Taala'dan arz edirəm, ömrüm həmişə belə bax, ad günün həmişə belə şad günlərə, toy günlərinə düşmüş olsun qardaş. Ömür kalendarında həmişə qırmızı gözəl bayramların sayı çox olsun. Allah kirbəliyinizdə daim eləsin, şirin olasınız. Buyurun, buyurun. Təbrik edirəm, Muğa. 100 yaşı. Təbrik, təbrik. Sağ olun, Müleyşim. Hoş gəlmişsiniz. Balalarına da hoş gəlmişsiniz. Böyük bölümdə görməyə sizdən belə hoş gəlsiniz. Buna qarşı böyük fikirlər. Amin, min defa amin, Allah arzularınıza çatdırsın, öz ruhlarınız üstündə. Yüqar kirvəsinin bu balaca bəylərimizə hədiyəsi var. Buyurun, hədiyənizi təqdim edin kirvələr. Rəhman balamıza bir gözəl boyunbağı hədiyə elədi. Qazancın çox olsun. Həmişə belə gözəl işlərə qarşılayasan qardaşım. Amin, amin.
hediye siz içindi. Mahmut Kirben tarafından. Kazancın çok olsun, payın çok olsun Mahmut. Bu senin ad gününün tebrikidir. Adınla yaşa kardeş. Ömrüm de hemşe bile bak ışıklı olsun. Bu güzel nimetle senin hediyemi. Mahmut var olasın. Thank you.
ablasınız var ediyorlar. Allah her birimizden razı olsun. Bu güzel günde elbette sevincinin serhadı olmayan aziz insanlar buyurdu bu güzel medrese, bu kohumlar. Her bir kohum öz münasibetinle, öz hürmetinle, öz istiliğinle bizim hayatımızda, öbür defterimizde yer tuturlar. Bu güzel güne buyuram, aziz emlere, mamalara var olsunlar. Kardeş balasının toyunu görmek, bu Allah'ın bir kudreti, bir kerametidir. Belə günler onların da ailesine arzuluyorum, hemşe onların da ailesinde hemşe toyluyun olsun. Bu güzel güne buyuram, Evtun emsi var olsun, Erşad emsi var olsun, Nizamettin, Eşkin, Agil, Namik, Hayal, Sehavet, Şahin, mamalardan Mahre, Mekke, Melahat, Nayla, Leyla, Günan. Adlarını çektiğimiz insanlar, beyler hanımlarınla, hanımlar beylerinle duysunlar, yakına gelsinler. Bu güzel günde bizle sevinçlerini bölsünler. Allah hiçbirimizi terlemesin. Ömrümüz hemşe etraflı, kollu, tutaklı olsun. Bütün kovumlar yanımızda hemşe çapacak olsunlar. Eşk olsun, var olsun emleri, mamaları. Buyursunlar adını çektiğim ve çekebilmediğim özünü, emi, mama duyan her bir kovumu davet edeyim. Buyurun yakına gelin. Başlayıram, məclisimizdə pauza yaratmayaq. Adlarını çəkdiyim əmi mamalardan hər bir nəfərdə olaraq xahiş edirəm ki, buyurun yaxına gəlin. Əziz əmi mamalar, əziz qohumlar, gözlərimiz aydın olsun. Övladları olanlara Allah bir gündən də qismət nəsib eyləsin. Allah qohumluq taxtaracında sizləri möhkəm eləsin. Bir əmi kimi, mama kimi həmişə bir-birinizin yanınızda olasınız. Bu gözəl qohumluq münasibətini Allah sizlərə çox görməsin. İllər keçdikcə, əsrlər keçdikcə bu bizim qanımızda daha da möhkəmlənsin. Bizdən bizim körpələrimizə keçsin. Allah var eləsin. Buyurun. Hə, sizlə başlayaq. Buyurun. Mübarək olsun, namik təbrik edirəm, daimi təbrik edirəm, özü aynım olsun. İnşallah böyük torunu görürəm. Mübarək olsun, daimi təbrik edirəm. Mübarək olsun, yeke kişi olsun. İnşallah Allah nəsib eləsin, böyük toyundan da belə əziyyət çəkər, qulluq eləyin. Amin Allah. Təbrik edirəm, yekə kişi olsunlar. Allah hamımıza can sağlığını, böyük toyundan boynuna qismət eləsin. Ha, necə dəmsi eləmi? Ha, necə dəmsi də buyursun? Yəqin eşidirsə, məni eşidirsə buyursun, o da yaxına gəlsin. Gəl, qardaş, gəl. Mübarək olsun, böyük toyunu görək inşallah. Amin, var olasınız. Fazil dayısı, əmsi toyusu. Hə, fərqi yoxdur. Qohumun adı dəyişik olur, amma münasibəti ürəyə bir olur. Bu gözəl rəqs də əmlərin, mamaların şərəfinədir. Hə, gəldin mi qardaş? Gəl görək. Əvvəla qonaqlarımız xoş gəlib. Mən babasını, nənəsini, atasını, anasını təbrik edirəm. Bugünkü gündə biz Mahmud qardaşımın balalarının kiçik toyuna yığılmışıq. İnşallah böyük toyunu da Allah bizə qismət eləsin.
Allah canlarını sağ eləsin, iki oğlan olsun. Sağ olun dedi. Əgər söz deyən yoxdursa, Allah sizi o dediyiniz arzuları qəbul eləsin. Bu gözəl rəqs də əmlərin, mamaların şərəfinədir. Var olsun əmləri, gəlsin qəşəmlər. Eşq olsun əmlərə, var olsun mamaları. Buyurun, meydan sizin gedir. Hamılıqdan rəqs eləyirik, buyurun.